Salam kanalıma xoş gəlmisiz. Bu gün sizlərlə çox dadlı və doyumlu yoxa salat reseptini paylaşacağam. Bir iri kartof və 2 ədəd çökü təmiz yuyub qazana yerləşdirirəm. Çöçkə kartofun ağırlığı ayrı-ayrı olmaqla 250 qramdır. Tərəvəzlərin üzərinə çıxana qədər soyuq su əlavə edirəm. Ocağa yerləşdirirəm. 250 və ya 300 qram olan toyuq filəsini kəsib bir qazana qoyub üzərinə soyuq su tökürəm. Bir çay qaşığı duz əlavə edib yaxşı bişənə qədər qaynadıram. 100 qram hazırlaşdırılmış qarxıdalını süzgəcə töküb suyunun yaxşı çəkilənə qədər süzürəm. 5 kiçik və ya 4 böyük yumurtanı da qaynadıram. Bir böyük dəstə çərişiniş və bir böyük dəstə şüyüdü təmizləyib suyunu quruduram. Xırda formada doğrayıram. Aynafpsaytdığım kartof kökü və yumurtanın qabığını təmizləyirəm. Kartof kökü və yumurtanı xırda formada doğrayıram. Toxlessinizə əlimlə deyib xırdalayıram. Mən doğramaq üçün bütün xırdavatları tapa biləcəyiniz belə tel doğrayıcısından istifadə etdim. Qiyməti də çox ucuzdur. Salatın hazırlanmasına keçirəm. Bunun üçün dəzgahın üzərinə stretch film çəkirəm. Hazır satılan 10 ədəd iri lavaşın 6-sını istifadə edəcəm. Lavaşlar çox iri olduğuna, uzun istiqamətdə dairələşən hissəni kəsib çıxarıram. Salatı böyük hazırlamaq fikrindəsinizsə, onda lavaşı kəsməyə də bilərsiz. Salatın ən alt hissəsinə 2 ədəd lavaş sərərəm. Bunu ona görə edirəm ki, mayonezi vurduğumuzda lavaş yumuşalıb, qölək formasından salatda cırılmasın. Üzərinə mayonez töküb spatula vasitəsilə hər tərəfinə yayıram. Ən az qatə qaynatdığım kartofu töküb hər tərəfinə yayıram. Üzərinə duz istədiyiniz zövqə görə tökürəm. Kartofu çox yumşaq qaynatmamağı və doğradığınız vaxt soyuq şəkildə doğramağı məsləhət edərdim. Üzərinə bir qat daha yuxarı qoyub əlləmlə üstündən basdırıram. Təkrar hər tərəfinə mayonez çəkirəm. Doğradığım çökmü üzərinə əlavə edib hər tərəfinə yaxşı yayıram. Kartığın əksi olaraq çöçü qaynadarkən tam bişməsi məsləhətdir. Bu qatada duz, istiot vururam. Zərinə yenidən bir lavaş sərirəm. Əlimlə yaxşıca -yaxşı basdırıram. Təkrar hər tərəfinə mayonez vurub qaynadıb ditdim toyuq filəsini üzərinə səpirəm. Aralarına tökdüyünüz ərzaqları çox kənar hissələrinə səpməyiniz məsləhətdir. Rollek kimi bükülən zaman sizə mane ola bilər. Təkrar bir qat daha yuxarı yerləşdirib mayalayram. Üzərinə suyunu yaxşı süzdüyüm qarğı dalının səprəm. Əlavə olaraq qaynatıb doğradığım yumurtanın da en yuxarı zərnə səprəm. Tuzlayıb istiotlayıram. Son bir qat lavaşı da üstünə yerləşdirib əlimlə basdırıram üzerinə mayalanızlayıb əvvəlcədən doğradığım çişniş və şüyüdü əlavə edirəm. Bu salata göy soğanla çox gözəl yaraşır. Sövqdən əsl olaraq əlavə etmək mümkündür. Bu qatada çox az mayalanızıruram. Bükək şənqərlər dağılmasın deyə spatula vasitəsilə azca mayalanızlayıram. Bir ucundan başlayaraq uzununa bükirəm. Bükəndə lavaşın altı sürüşə bilər. Qayma ilə bişsəniz və sürüşən hissəyə bir əşya qoysanız, bu, onun sürüşməsini saxlayacaq. Bir krok fırlatdığım lavaşı altında olan stretch filmə sarıram. Salatın özünü tutması üçün minimum 2 saat təzgəhan üzərində saxlayıram. Əgər salatınızın daha nazik olmağını istəyirsinizsə, içliyini azalda bilərsiniz. Minimum 2 saatdan sonra lavaşın streçinə açıram. İstədim ölçüdə hissələrə bölürəm. Servis boşqabına yığıram. Rənglərin gözəl görünməsi üçün sıralamanı bu formada etdim. Siz fərqli sıralama ilə də ərzaqlığa içərisinə yığa bilərsiniz. Gördüyünüz kimi yuxular tamamilə yımış aldı. Çox dadlı bir salat alındı. Çox ləzzətli, doyumlu və çox gözəl görünən bu salatı sizin də hazırlamağınızı tövsiyə edirəm. Hazırlayıb nəticəni yazmağı unutmayın. Videonu bəyəndisinizsə, bəyən düyməsinə basmağı, kanala dəstək üçün abunə olmağı unutmayın. Fikirlərinizi və suallarınızı şərhlər bölməsində qeyd edə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələcək videolarımda görüşmək diləyirəm. Sağ olun.